Ətraf mühitin qorunması hər bir şəxsin borcudur. Ölkəmizin əsas qanununda, Konstitusiyamızda öz əksini tapan bu maddəyə əfsuslar olsun ki, bəzən biganə yanaşılır. Elə çəkiliş apardığımız Naxçıvan şəhərindəki yaşıllıq sahələrində susuzluqdan quruyan ağaclar da bunun əyani sübutudur. Bura Naxçıvan şəhər mikrorayon ərazisidir. 4 nömrəli binanın qarşısında biz hazırda 100 kvadrat ərazidə demək olar ki, 20-dən artıq irili xırdalı ağac dinçləri var və bu ağac dinçləri uzun müddət suvarılmadığı üçün artıq hazırda tam quruyubdur. Ərazidə su varma üçün 4 yerdə su kranı var. Ancaq nədənsə bu kranlardan istifadə nə sakinlərin, nə də ki bu işdən məsul olan şəxslərin heç yadına düşmür. Digər çəkiliş apardığımız ərazi Əlillərin Bərpa Mərkəzinin meyvə bağıdır. Burada əvvəlki illərdə salınan meyvə bağı şəhərimizdə həmişə yaşıl örpə ilə seçilib. Lakin bu statusu indi bu yerə də aid etmək olmur. Görünən odur ki, bu əraziyə də uzun müddətdə su verilmir. Kökləri dərində olan və susuzluğa davamlı ağaclar hələ də həyata 450 yapışıb qalmağı bacarsa da, ərik və gilənar ağacları artıq quruyub. İkinci mikrorayon ərazisində də əkilən yeni tinklərin aqibəti ürəkaçan deyil. Bura Naxçıvan şəhər ikinci mikrorayon ərazisidir. Gördüyünüz kimi bu ərazidə yaşayış binaları da var. Bu binalarda onlarla sakin yaşayır. Lakin onlar da nədənsə bu ağaclara laqeyd yanaşırlar. Bu laqeyd yanaşmanın nəticəsində bu ərazidə də 20-dən artıq təzə əkilmiş dinçlər demək olar ki, məhvud. Əfsuslar olsun ki, həmişəki kimi hamı nədənsə başqalarının hərəkətə keçməyini gözləyir. Lakin hər həftədə bir dəfə öz yaşadığı binanın, yaxud məhəllənin yan-yörəsindəki ağacın dibinə bir az su töksə, bu xoşa gəlməz halların şahidi olmarıq. Çünki o, bizim sağlam yaşamımız üçün bir xəzinədir. Xosrov İbrahimov, Sevinç Hüseynli, Cavad Hüseynov, NTV Xəbər.